Qardaşını axtaran Lyudmila hansı sirri gizlətdi? Onun məzarı yenidən açılır və iki biləyi kəsilir. Əri tərəfindən tərk edilən Gülxarə niyə onun axtarışına çıxdı? Bizimkilər olan qurbanı olur. Üç körpənin ata həsrəti. Neçə ildir kafedə işləyirsən oğlum? Bu adamın bəraiyyəti ancaq ölümdür. 107 yaşlı qırçın nənəyə oğlu ilə bağlı hansı xəbər verildi? Mənim balamı bana yetirin. Eşitdiklərinizə inanmayacaqsınız. 15 ildir mən orada qalıram. Kim idi o qadın? İki övladını itirən anaya Əfqanistandan hansı xəbər gəldi? Bütün bunlar mayın 3-ü saat 21:40-da ailəsi efirində. Xoş qədəmlə axtarıram səni vermişində.